Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində Cəmilan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördü hər birinizi. Qarşıdakı dəqiqələrdə biz bloger Aleksandr Lapşinin həbs olunaraq Azərbaycana gətirilməsi ilə bağlı məsələni müzakirə edəcək. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Gülağa Aslanlı, xoş gəlmişsiniz Gülağa bəy. Müsavat Partiyasının mərkəzi icra aparatının rəhbəri və məndən solda əyləşən Sahib Kərimli. Sahib bəy, xoş gəlmişsiniz. Keçmiş vicdan məhbusu, Azərbaycan Xalq Qabası Partiyasına sədirliyinə keçmiş namizəd. Cürab bəy, bir neçə ölkənin vətəndaşı olan Aleksandr Lapşin, yəni həm də bloger, Belarusiyada, yəni başqa bir ölkədə həbs olunub və Azərbaycana gətirildi. Bu hadisə Azərbaycan ictimai-siyasi həyatında böyük söz-söhbətə və tartışmalara səbəb olub. Sizin fikrinizcə, siz bunu necə qiymətləndirirsiniz, bu prosesi, bu məsələni? Aleksandr Lapşinin həbs olunması və onun Azərbaycana gətirilməsi Azərbaycan qanunları ilə tənzim olunur və Lapşin və digərləri də hamı bilməlidir ki, Dağlı Qarabağ Azərbaycan dövlətinin ərazisidir və Azərbaycan dövlətinin ərazisinə daxil olmaq üçün Azərbaycan dövlətinin müvafiq strukturlarından icazə almaq, razılaşdırmaq lazımdır və sonra həmən yerə getmək olar. Mətbuatdan da yayılan və mənim də tanış olduğum məlumatdan məlum olur ki, Aleksandr Lapşin bu qaydanı pozub, Azərbaycan ərazisinə, Azərbaycan hakimiyyətinin və müvafiq strukturlarının icazəsi olmadan daxil olub və sonradan bu daxil olmaqla da fəxr elədiyini bildirib və bir çox müraciətlər edib ki, mən bu qaydanı, bu qanunu pozmaq üçün yenə də vəsait axtarıram və yenə də bu qaydaları pozub Dağlı Qarabağa getmək istəyirəm. Və belə olan halda Azərbaycan hakimiyyətinin Azərbaycan qanunlarına müvafiq olaraq Lapşinin Belarusiya dövlətindən onun həbsini tələb edilməsi və Azərbaycana gətirilməsi Azərbaycan qanunlarına tam müvafiqdir və bu Azərbaycan hökuməti bu addımını təqdir edirəm və hesab edirəm ki, Azərbaycan hökuməti təkcə Lapşinə qarşı deyil, ümumiyyətlə Dağlı Qarabağı, Qarabağa icazəsiz gedən xarici ölkə vətəndaşlarının hər birini cəzalandırmalıdır, qanuna müvafiq olaraq şəkildə cəzalandırmalıdır. Onların əgər həbs edə bilmirsə hansı səbəbdən, ən azı onlar haqqında ölkə ictimaiyyətinə məlumat verilməlidir və həmən insanların Azərbaycana girişinə qadağa qoyulmalıdır. Sizcə Lapşinin həbs olunub Azərbaycana gətirilməsi bu Azərbaycanın hakimiyyətinin uğurudurmu? Və yaxud da sualı başqa istiqamətdə qoysaq, Lapşin niyə həbs olundu? Azərbaycan hökumətinə diş göstərdiyinə görə mi? Əzərə nümayiş etdirdiyinə mi? Azərbaycan hakimiyyətinin ümumiyyətlə Lapşini həbs elətdirməsi məsələsi qanuna uyğun şəkildir. Amma Lapşinin ölkəyə o cür şəkildə gətirilməsi ümumiyyətlə normal hal deyildi. Onun bir terrorçu kimi Azərbaycana gətirilməsi heç də Azərbaycanın beynəlxalq aləmdə müsbət imicini yaratmağa xidmət eləmir. Amma Lapşin və Lapşin kimi digər Dağlı Qarabağ sərhədini pozan adamlar hamısı cəzalanmalıdır və Azərbaycan hökuməti öz gücünü bu istiqamətdə qoymalıdır. Sahib, siz necə düşünürsünüz? Mətbuatda sizin biraz fərqli düşüncəyə rast gəldim. Ümumiyyətlə, siz bu Lapşinin Azərbaycana təhvil verilmə məsələsində sizin baxışlarınız nədən ibarətdir? İzlədik prosesi. Lapşin sosial şəbəkədən bir çox fikirlərini paylaşdı, fotoları yayıb və ifadə edir ki, mən Azərbaycan dövlətinin ərazi bütövlüyünü tanımıram, Qarabağ ermənilərə məxsusdur. Üstəgəl, Avropa oyunları ərəfəsində bura gəlib getməsini başqa ad və sənədlə. Ümumiyyətlə, bu davranışın özü bütövlükdə dövləti aşağılanmaq idi. Dövlətin aşağılanmasıdırsa, təbii olaraq vətəndaşın da aşağılanmasıdır, dövlət hakimiyyətinin də aşağılanmasıdır. Bu mənada Lapşinin bu şəkildə sosial şəbəkələrdə geniş müzakirə mövzusu olan bu cür fəaliyyətinin cavabı kimi ölkəyə ekstradasiyası həm Azərbaycan diplomatiyasının uğurlu bir addımı idi,
həm də dövlətin gücünü, avtoritetini qaldırma baxımından beynəlxalq aləmdə bu mənada Lapşinin o şəkildə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən təyyarədən endirilməsi və bu görsənişin verilməsi hesab edirəm ki, çox normal idi. Bu, ola bilər ki, qiymətləndirilsin ki, bəli, İlham Əliyevin siyasi uğurudur, dövlətin götürdüyü faydadır, amma umumən vətəndaşa da faydası var. Yəni, sonunda bu dövlət bu xalqa məxsusdur, bu vətəndaşlara məxsusdur. Tutaq ki, Belarusiyada yaşayan bizim Azərbaycanlılar var, Ukraynada yaşayan Azərbaycanlılar var. Həmin adam həm də bilirsiniz Rusiya və İsrail vətəndaşıdır. Bu mənada təbii ki, sosial şəbəkələri izləyən var. Bizim ölkə ilə bağlı üçüncü dərəcəli ölkə kimi sərhədlərini çox rahat girmək, çıxmaq, ərazi bütövlüyü şübhə altında bu cür fikirləri yayan adama dövlət gücünün göstərilməsi, hər bir xaricdə yaşayan Azərbaycanlının da arxanda güclü dövlətin var ruhunda qidalanmasına yardım edir, onu daha güvənilir hala gətirir. Azərbaycanlılarla bağlı hansısa davranışa qalxan, konkret ermənilər başda olmaqla və s. güclərə də bir mesajdır ki, yəni Azərbaycan nəinki, deyək ki, üç ölkənin vətəndaşı olsun, bizim ölkəyə bu cür həqalətlə yanaşın, bizim xüsusi xidmət orqanları və dövləti müxtəlif resurslardan istifadə etməklə onu cəzalandıra bilir, nəinki Azərbaycan vətəndaşına qarşı hansısa bir əməli fəaliyyətlər olsa. Bu mənada hesab edirəm ki, təbii ki, siyasi uğur kimi siyasətçilər bundan fayda götürür, dövlət dediyim mənada fayda götürür, amma cəmiyyətin ümumi faydasına olan məsələ kimi altını cızdım. Yəni, fikirlərimi bu şəkildə ifadə elədim. Gülağa bəy hesab edir ki, Lapşinin terrorist kimi ölkə Azərbaycanın gətirilməsi yəni, mənfi hal idi, yaxşı hal deyil idi. Siz bu fikirlə nə qədər razısınız? Yanaşma çox oldu. Məsələyə hətta ifadə azadlığına qəsd kimi də qiymətləndirilmə oldu. Yəni, deyək ki, Azərbaycan ictimaiyyətinin içində kifayət qədər adam bu məsələyə ifadə azadlığının boğulması kimi qiymətləndirdi. Amma ifadə azadlığı məhdudlaşdırıla bilər. Əgər bir legitim hüququ taftalıyırsa, nədir legitim hüquq? Dövlət, suverenliyi, ərazi bütövlüyü, dolayısıyla bu vətəndaşların da hüququdur. Bu mənada hətta yəni ifadə azadlığı kontekstindən yanaşsam belə, söhbət ortada ciddi cinayət var bu mənada. İki, xüsusi olaraq yəqin bu gətirilməklə bağlı məsələni bulursunuz ya belə anladığım şəkliyilə və onun altını bayaq çızdım ki, yəni zaman-zaman dövlət xalizmasını ucaldan addımlar atılmalı. Amma bu günahsız vətəndaşa qarşı yox təbii ki, bu öz vətəndaşına qarşı yox, etiraz eləyən vətəndaşa qarşı yox, haqlarını tələb eləyən, seçki tələb eləyən, hüquq tələb eləyən, qanun tələb eləyən vətəndaşa qarşı yox. Amma bu cür düşmən mövqələrə qarşı çox normal. Diyor, necə düşünürsünüz, Cüham əlim? Azərbaycan dövlətinin belə bir addımı, yəni hüquqi əsaslandırılan, yəni hüquqi tərəfdən çox müsbət qiymətləndirilən addımı dünya səviyyəsində, beynəlxalq aləmdə imicini, müsbət imic formalaşdıra biləcəkmi Azərbaycan dövlətinin? Belə, mən bu hadisəni... Həm də ki, üzr istəyirəm, bu hadisə axı Azərbaycanın ərazisini keçən birinci şəxs deyil və bundan əvvəl dəfələrlə, hətta qara siyahi vardı bəzi Azərbaycanın ərazi Qarabağa gedən şəxslərin qara siyahisi vardı və onların tez-tez o siyahiyyə salınıb çıxarılma məsələləri yəni, gündəmdə var idi, mətbuat izləyirdi bu hadisələri. Bayağı da qeyd elədim ki, bu hadisəni Azərbaycan qanununa uyğun hesab eləyirəm, amma bunu diplomatik uğur kimi dəyərləndirməkdən çox-çox uzaqam. Yəni, çünki 23 il ərzində Azərbaycan Dağlıq Qarabağa daxil olan, gedən, sərhədləri pozan nə qədər adamlar var və onun içərisində müxtəlif ölkələrin deputatları da var, müxtəlif estrada ulduzları da var, orada gidib, sonra Bakıya da gəliblər, bəs niyə onlar saxlanılmayıb, bəs niyə onlara qadağa qoyulmayıb, yəni 23 ildə bir nəfəri həbs edib gətirməyi diplomatik uğur adlandırmanın tərəfdarı deyirəm. Sadəcə hesab edirəm ki, düzgün hərəkət olub Azərbaycan hökuməti nəhayət düzgün qərar qəbul edib və onu həbs elətdirib. Amma bir var,
əməliyyat vasitəsilə, əməliyyat yolu ilə ona həbs eləyəsən, bir də olmuş həbs olmuş adamı ekstradaks eləyəsən. Yəni onun üçün onu bu cür şəkildə göstərməyi mən hesab edirəm ki, heç də düzgün deyildir. Siz necə hesab edirsiniz? Bunu Azərbaycan hökumətinin diplomatik uğuru kimi qiymətləndirə bilərikmi? Burada mən bir kiçik bir haşiyə çıxım. İlk növbədə biz dövlətlə hakimiyyəti, iqtidarı ayırmağı bacarmalıyıq. Biz məsələyə hansı kontekstdən baxırıq? Gülağa bəylə biz eyni müxalif düşərgədəyik, illərlə bircə mübarizə aparmışıq. Amma gəlin belə deyək, biz durmadan bu tezisin altı cızılıb ki, Azərbaycanda dövlət yoxdur, hakimiyyət var və tənqid ironiyadan o tərəfə çıxmayıb. Yəni, tamam, ironiya durmadan 24 ildə bir qərarını... Üzr istəyirəm, hakimiyyətlə dövlət başçıları eyni adam olduğuna görə... Yox, mən nəyə gəlmək istəyirəm, onu izah eləyəcəm. 23-24 ildə bir qərarını və dəyişə bilmədiyin təsir edərək və ya proqnozlaşdıra belə bilmədiyin hakimiyyətlə bağlı durmadan ironiya qəbul edilən deyil. Yəni, siz deyirsiniz ki, Gülağa bəyin ironiyası hakimiyyət haqqında düzgün... Mən söhbət tək-tək burada Gülağa bəyin mövqeyindən getirdim. Sosial şəbəkədə bu məsələ çox ciddi müzakirə olundu. Gülağa bəyin də bizim üst-üstə düşən fikirlərimiz də var, fərqli də var. Mən ümumi kontekstdə məsələyə yanaşıram. Konkret Gülağa bəyinlə burada bir-birlərimizin fikrini təqdimlərim üzərindən polemika yox. Daha da geneldə fərqli fikirlərin hamısına ümumi münasibət bildirərək mən fikirlərimi izah eləmək istəyirəm. Dövlətlə hakimiyyəti burada ayırmağı bacarmalıyıq, bir xətt çəkməyi bacarmalıyıq. Durmadan biz ironiya edə bilmərik. O zaman biz 24 yıllar yaşayırıq, bizim dövlətimiz yox idi mi? Var idi. Deməli, dövlət var. Hə, tamam, demokratik deyil, biz demokratik idarə olunmuruq. Məhkəmə islahatlarına ehtiyac var, ölkədə köklü istihlara ehtiyac var, sistem dəyişikliyi olmalıdır. Tamam, bunları bildik. Amma burada məsələyə dövlət prizmasından baxacaq. Çünki sonunda Qarabağla bağlı məsələdir, dövlətçiliyimizlə bağlı həqarət var. Bizim evlatlarımız böyüyüb bu dövlət hakimiyyətinin verdiyi qərarlarla, bu dövlətin qərarı ilə hərbi xidmətə gedir, münaqişədir, bizim ərazilərimizdir, danışıqları bizim adımızdan dövlət hakimiyyəti aparır. Bu mənada hər şeyi də ironiya etmək olmaz. Yəni, mən dövlət məsələsindən baxaraq bu məsələyə qiymət verirəm ki, dövlətin burada uğuru var. Hə, tamam, siyasətçi kimi, ona görə altını cızdım ki, İlham Əliyev də təbii ki, siyasətçi kimi bu uğurlardan pay götürür. Amma bütövlükdə dövlətin uğuru varsa, xalqın da uğuru var. Bu mənada mən bunun altını cızdıram. O zaman niyə məhz Lapşin həbs olundu və məhz Belarusiyada? Çünki növbəti suallarda Belarusiya-Azərbaycan münasibətləri çərçivəsində bir sual ünvanlayacağım hər küzdə. Bəs axı bu vaxta qədər, hətta Gülağa bəy də qeyd elədi, tanınmış ulduzlar belə gedib Qarabağda ermənilər üçün konsert veriblər və gəlib Azərbaycanda da konsert veriblər və həmən onlar Azərbaycanın qara siyasətinə düşüblər, sonra onlar çıxarılıblar. Bəs bu məsələyə, burada ziddiyyət nədən ibarətdir və bu ziddiyyəti siz necə izah edərdiniz? Biraz da ondan daha dərindən izah eləmək istəyirəm ki, bizi reallıqları qəbul eləməliyik. Biz çox balaca dövlətik. Amma bugün nə baş verir? Oxudu Zərdüşt Əlizadənin sonuncu müsahibəsini. İçi boşaldılır. Milli nə var? Milli kimliyi ifadə eləyən, milli dövlət və s. Bütün anlayışlarımızın içi boşaldılır. Dövlət resurssuz bıraxılmağa çalışılır. Axı, biz anlayışlarla Azərbaycan dövlətini tövləşdirib ifadə eləmişək. Yəni, bu məqsədli şəkildə bu qrad vəsaitləri demək ki, elə-belə verilmirdi. Liberalizmin durmadan təbliğatı, dünya vətəndaşlığı, fərdiyyətçiliyi ön plana çıxarmaq, yerli faktorları nəzərə almamaq, bizim insanın düşüncələrini nəzərə almamaq, öyrənməmək, siyasətçiləri də ifadə eləyərkən sosiyologlar ətraflarında yox, rəy sorğu mərkəzləri yox, sistem işləmir, informasiya əldə olunmur. Yalnız mediyadan əldə olunan bilgilər əsasında və ya fərdi təmas əsasında siyasət yürüdülməz. O mənada bugün bizim dövlətimiz var və bu dövlətə xor baxan, onu özünün arxa baxçası sayan şimaldan və canıbdan qonşularımız da var. Bu mənada bizi özünün coğrafi ərazisi hesab eləyən, bizə yuxarıdan aşağı baxan, bizi durmadan kiçiltməyə meyilli olan bir zehniyyət var.
bir güc var bunun arxasında. Bunun arxasında böyük dövlət ənənəsi var və o sənə daim baskı edir. Sən buradan özə təbii ki dövlət olaraq müdafiə mexanizmləri yaratmaq üçün müxtəlif vasitələrdən istifadə edəcəksən. Və bu gün Belarusiya kimi ölkənin deyək ki özündən başqa 3 ölkənin vətəndaşını o ölkələrə yox, Azərbaycana verməsi Belarusiya ilə bizim hansısa bu münasibətləri qura bilməmiz artıq dövlət diplomatiyasının bir uğurudur. Burada bunun bir elementi var. Mən bunu ifadə eləməklə nə dövlət hakimiyyətinə yarınmaq istəmirəm. Sadəcə mən daha genel baxıram məsələyə. Bilirəm ki, bizim ölkənin dövlətini dövlətçiliyinə zərbə vurmaq istəyən var. Söhbət siyasi hakimiyyətdən getmir. Dövləti xor görmək istəyən var. Yəni, şimal və cənub qonşularımız Azərbaycan dövlətinə görmək istəmirlər də. Təbii ki, yəni, biz bunu etiraf eləməliyik. Biz bununla razılaşmalıyıq. Bu mənada bizi qoruyan mexanizmlər var da. Milli məsələlər, milli dövlət. O zaman durmadan bunun içi boşaldılmağa çalışılır. Bir Almaniyanı ya bir Fransanı siz bir milli dövlət anlayışından uzaq təsəvvür edirsinizmi? Yəni, Avropa çempionatında bir Fransa ilə bir Almaniya oynayanda, Almanlar qol vuranda qapıya, Merkelin hansı həyacanla, hansı sevinclə sıçradığını görmürükmü yəni? Yəni, bu mənada deyirəm ki, yəni, söhbət bu milli dəyərlər, milli dövlət kontekstində, indi bəzən bunun adını başqa cür qoyurlar ki, adətən kim hökumətə yaxınlaşmaq istəyirsə, bu məsələni xüsus olaraq qabardır. Amma burada bugün problem tək hökumətə yaxınlaşmaq məsələsi deyil axı. Faktiki olaraq, böyük milyonlarla qrant vəsaiti alan, bu millətin ziyalısı millətin dəyərlərinin içini boşaltmaqla məşğuldur. Milyardlar heç bir maarifçi fəaliyyət göstərməyir. O milyonlarla qrantı dövlət verdi axı, hökumət verdi. Xeyr, o milyonlarla qrantı beynəlxalq fondlardan almışdır. Artıq 3 ildə o fondlar qrant verilməkdən qadağan elə bilir. Və bu 3 ildə gələn milyonlarla vəsaitin hesabatını kim verəcək? Onda bu vəsaitlər hara xaçlanıb? Hanı vətəndaş cəmiyyəti? Kimdir o maariflənən cəmiyyət? Bəs o zaman hökumətin də axı milyonlarla qrant verdiyi təşkilatlar var. Hökumət də həmin korrupsiyanın içindədir. Sahib bəyin fikirlərini çox anlamağa çalışdım, amma hələ ki bir şey anlaya bilmirəm. Sahib bəy tamamilə başqa istiqamətə gedir və ən çox qrant alan əvvəl dövlət təşkilatlarıdır. Və bizim parlamentdir ən çox qrant alan. Və dövlət bu gün əslində xalq diplomatiyasının daha üstündür. Bəli, ona görə də gəl bu mövzunu qrantın üstünə gətirməyək. Sahib bəy bayaqdan dövlət və hökumət anlayışlarının ayrı-ayrı olduğunu deməyə çalışır. Və yenə də mən başa düşə bilmədim. O dövlət deyəndə nəyi nəzərdə tutur, hakimiyyət deyəndə nəyi nəzərdə tutur. Mən deyirəm ki, bu hərəkət Lapşinin həbs olunub Azərbaycana gətirilməsi Azərbaycan qanunlarına uyğundur və Azərbaycan hökuməti bunu eləməlidir, öz görəvidir və üstünə düşəni eləyib. Amma bunu diplomatik uğur kimi mən qəbul edə bilmirəm. Və ona görə deyirəm ki, Rusiyadan da qoy o sərhədi pozan bir nəfəri də Rusiyadan gətirsin. Dağlıq Qarabağ məsələsi Rusiyanın əlindədir. Niyə Azərbaycan hökuməti dövlət mənafeyi naminə onu Rusiyadan bir nəsini gətirə bilmir? Niyə gətirmir? Niyə həll eləmir? Lakin Rusiyanın vətəndaşıdır həm də. Rusiyadan ala bilməyib ki onu. Onu Belarusiyadan alıb. Və mən bir daha deyirəm ki, bu hərəkəti, bu halı biz müsbət qiymətləndiririk. Amma bu diplomatik uğur kimi ola bilməz, bunu diplomatik uğur kimi qəbul etmək olmaz. Bu, bir gətirim ora çıxardım ki, bu Cocuq Mərcanlının azad olunmasının 2 aprel hadisələrinə birləşdirilməsi kimi bir şeydir. Hamı bilir ki, Cocuq Mərcanlı kəndi 94-cü ildə azad olunub və 94-cü ildə də Cocuq Mərcanlı kəndinin azad olunmasında hazırda Müsavat Partiyasının başqan müavini olan Elman Fəttah iştirak edib, hazırda Müsavat Partiyasının üzvü olan, o vaxt 13 yaşı olan Vüqar Novruzov iştirak edib və bunlar şahiddirlər ki, Cocuq Mərcanlı 94-cü ildə alınıb. Amma Lələ Təpə alınandan sonra isə ermənilərin o kəndi vurma ehtimalı azalıb və ona görə də ora köçməyə başlayıblar. İndi Cocuq Mərcanlının alınmasını indi böyük bir hadisə kimi qiymətləndirmək, onu Azərbaycanın uğuru kimi qiymətləndirmək nə dərəcədə doğrulsa?
Lapşını bu məsələdə o qədər də vuruldu. Hə, təşəkkür edirəm. Sahib bəy, gəlin növbəti sualı belə qoyaq da. İndi biz bilirik ki, artıq MDB ölkələrində Azərbaycanla ən yaxın Belarusiya münasibətləri, isti münasibətlər görünür və bunların bütün sahələrdə isti münasibətlər görünür. O zaman Belarusiyanın və belə iddialar var ki, Belarusiya Lapşını hər hansı bir Azərbaycan hökumətinə qarşılıq nəticəsində təqdim eləyib. Siz bu iddialarla nə qədər razısınız və nə qədər bunu real hesab eləyirsiniz? Heç kim heç kimin qara gözünə qaşına aşıq olmur. Elə bir dünyada yaşayırıq ki, qardaş qardaşa da nəsə eləyəndə bir təmənna olmur. O zaman burada beynəlxalq hüquq var axı. Onda beynəlxalq hüququ beynəlxalq bir sual hüquq altına salırıq. Deyil. Beynəlxalq hüquq Yaxın Şərqdə ölüb, özünüz görürsünüz orada baş verən proseslər. O mənada beynəlxalq hüquq işlək deyil. Beynəlxalq hüquq məsələsini qoyduq kənara. Bu işlər nə cür olur? Bu lobbi fəaliyyətləri nə cür olur? Harada dən böyük lobbi fəaliyyətləri? Elə Amerika Birləşmiş Ştatlarında. Bu mənada müxtəlif vasitələrlə dövlətlərarası münasibəti qurmaq, özünü qoruma mexanizmləri yaratmaq məqbul variantdır. Tamam. Bir müxalifətçi kimi idarə etməklə bağlı, lap beynəlxalq siyasətlə bağlı tənqidi fikirlərim təbii ki, çoxdur. Təbii ki, islahata ehtiyac var, sistem yenilənməsinə ehtiyac var. Amma biz Lapşindən danışırıqsa, biz Qarabağdan danışırıqsa, biz qlobal böyük güclərin oyunlarından danışırıqsa, Fransa prezidenti 2 gün qabaq durub deyir ki, Dağlıq Qarabağda erməni əhaləsi, o məsələlər problemin çözülməsi ancaq haqların öz müqadiratını həll etmə prinsipi ilə həll olunmalıdır. Bu mənada artıq ciddi problemlər var. Dövlət olaraq problemimiz var, ölkə olaraq problemimiz var. Bu mənada mən deyirəm ki, Belarusiya ilə əgər bir yollar bulunub, bir münasibətlər qurulmuşdursa, hərbi əməkdaşlığa qədər uzanan bir münasibətlər qurulmuşdursa, burada təbii ki, aşağı-yuxarı bəlkə daha az əmək sərf eləyib, daha az vəsait sərf eləyib, bunu yaratmaq olardı. Amma bunlar vəsaitsiz, hansısa münasibətlərsiz, nədəsə güzəşdə getməmiş olmayacaq işlərdir. Yəni, dünyanın reallıqları budur. İnsanlar belə, yaxın insanlar belə bir-birlərinə təmənnasız heç nəyə vermir və ya heç bir köməkli eləmir. Bu mənada bu münasibətləri anlayışla qarşılamaqdan yanayam. Əgər biz bugün burada sistem problem, bax, dünən Nidası Gənclə bağlı bir məsələ sosial şəbəkənin gündəmini tutdu. Nidası Gənc müraciət edir ki, mən Avropadayam. Həbsim yekunlaşmağa az qalmış. Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları məni belə bir sənədi imza atdırdılar ki, xarici xüsusi xidmət orqanların sənə yaxınlaşsa, bunu bildir. Belə bir iltizama qol çəkdirdilər. Və adam sonra ifadə edir ki, mən ölkəni tərk elədim, vicdanım dözmədi, bir müddət bəli oldu və çıxdım, getdim, indi bunu açıqlayıram. Hər şey müzakirə olunur. Kütləvi surətdə hakimiyyəti söylürlər, Dövlət Təhlükəsizlik Xidmətinin bu fəaliyyətini tənqid edirlər və ya tərsinə həmən Gəncə satqın deyə ifadə edirlər, həmən Gəncə satqın çıxartmağa çalışırlar. Bütün fikirlər var. Amma heç kimin özünə biz fikirləşib, özünə bir zəhmət verib, baxmır ki, ora nə yazıb? Mən xarici xüsusi xidmət orqanları, əgər yaxınlaşarsa, Dövlət Təhlükəsizlik Xidmətinə məlumat verəcəmdən təbii, milli, normal nə ola bilər ki? Zatən bu ölkənin, bu ölkədə fəaliyyət göstərmək istəyən xarici xüsusi xidmət orqanları, əgər istərilən Azərbaycan vətəndaşına mənə belə yaxınlaşdırlar, mən də təbii olaraq Dövlət Təhlükəsizlik Xidmətinə məlumat verməliyim də, bundan təbii nə ola bilər ki? O başqa məsələdir, səni cuğulluğa cəlb eləyə bilirlərmi, sən cuğulluq eləyirsənmi və ya hərəkət yox, səndən heç kim tələb eləmirdi. Məhz hərəkət bircə fəaliyyət göstərdiyin yoldaşları bəlkə gedib nəsə demirsən, sən demirsən. Amma konkret heç kim ora baxmır. Niyə baxmır? Bir Azərbaycan dövlətini görməməzlikdən gəlmə var. Siyasi hakimiyyət təbii ki, hər cür tənqidə layiqdir. Sistem problemi var. Sistem qurulmalıdır. Amma bu bizə əsas vermir ki, biz milli dövlətçiliyi görməzdən gəlir. Burada milli dövlətçiliyi unudulur. Axı burada altını cızaraq yazılan ifadə var. Xarici xüsusi xidmət orqanları. Və bu nədən ilə gəlir? Üzərdə Üçdəlizadənin müsahibəsi və s. məsələlər. Araz Əlizadənin yanaşması, Jirinovskinin dili ilə bu şeyləri dedirtdirmək. Hər şey
dövləti görməməzlikdən gəlir. Bu mənada... Sizcə Zərdüştən arazı biz ölkədən ümumiyyətlə uzaqlaşdırsaq, problemlər həll olunacaq, Qarabağ qaytarılacaq yoxsa? Yox, ona ehtiyac yoxdur. Sadəcə Qarabağın qaytarılması üçün ədalətli Azərbaycan lazımdır. Biz ədalətli sistem qurmalıyıq ki, xalq diplomatiyasında da uğur qazanaq. Sizcə, məncə hesab edirəm ki, artıq bu bir günah... Cər keçini axtarmaq kimidir. Bütün günahları Zərdüştlə Arazın üstünə yıxmaq. Bu biraz günah keçisi axtarmaq kimi bir şeydir. Fərdlərin arxasındakı adamlara yüklənmək daha doğrudur. Bir Araz Əlizadəni ölkədən çıxardacaqsan, Araz Əlizadəni danışdıranlar o mərkəz başqa bir Araz Əlizadə tapacaq. Yəni bu mənada. Belarusiyanın Azərbaycandan lapşını vermə müqabilində təmənnası nə ola bilər? Belarusiya zamanında ciddi iqtisadi problemlərlə üzləşəndə Azərbaycan hakimiyyəti ona çox uyğun şərtlərlə ciddi bir məbləğdə kredit vermişdir. Səhvləmirəmsə 200 milyon dollar. Təbii ki, bu da yəqin ki, aşağı-yuxarı rol oynayıb. Yəni, bu beynəlxalq münasibətlərdə bu münasibətlər bu cür tənzimlənir. Avropa Birliyi ölkələri, Qərb ölkələri bir-birləri ilə münasibətlərdə Yunanistana iqtisadi böhrəndən çıxarmaq üçün hansı şərtləri qoymurdular? Yəni, kim pulu ya elə-belə verir, ya da qarşılıq olur? Təşəkkür edirəm. Cüro bəy, siz nə düşünürsünüz? Azərbaycan vətəndaşları xaricdə bu vaxta qədər, kifayət qədər fakt var ki, hətta canlarının bahasına gedib yaşayırlar və s. Bu hadisədən sonra Azərbaycan vətəndaşlarının xaricdə haradasa biraz dövlətlərinə güvənc ümidləri yarana biləcək, yoxsa? Məncə yox. Məncə bu hadisə, bir daha deyirəm, diplomatik uğur deyil və bu adi bir hadisədir. Azərbaycan diplomatiyasının uğurunu mən onda görərdim ki, hesab edərdim ki, bu yaxınlarda Rusiyanın Xarici İşlər Naziri deyir ki, Qarabağ məsələsi Azərbaycanın daxili məsələsi deyil. Azərbaycan da onun müqabilində deyir ki, mən... İndi Fransanın prezidenti də ona oxşar bir söz deyir. Hər ikisi ATT müzik. Bu Azərbaycanın diplomatik uğurudurmu? Diplomatik uğur budur. Dağlı Qarabağ məsələsində irəliləyiş əldə eləməkdir. Hansı irəliləyiş var Dağlı Qarabağ məsələsində? Bizim ötən il 2 aprel hadisəsindən sonra, Allah oradakı şəhidləri qəni qəri rəhmət eləsin, yaralanlara şəfa diləyirik bir daha. Hakimiyyət isə onların, o şəhid ailələrinin bütün problemlərini bugünə qədər həll eləməli idi. O yaralıların bütün problemini həll eləməli idi ki, Azərbaycan ordusunda yaranmış o yüksəliş bir az da yüksəlsin, bir az da əhval ruhiyyə yaxşılaşsın. Və necə ki, həmən vaxtı, hadisələr vaxtı Azərbaycanın bütün müxalifət qüvvələri Azərbaycan ordusunun yanında idi. Dövlətin yanında idi. Və yenə də Azərbaycan ordusunun yanında olmağa hazırdı Azərbaycan müxalifəti və Müsavat Partiyası adında mən bunu qəti deyirəm. Amma uğurumuz yoxdur, diplomatik uğurumuz yoxdur. Olmadığı üçün bir xırda bir məsələni diplomatik uğur kimi təqdim eləmək istəyirik. Burada Dağlı Qarabağ məsələsinin həlli Azərbaycanda xalqa sökənən hakimiyyətin olmasından gedir. Azərbaycanda normal demokratik seçkilərin olmasından gedir. Və istənilən Dağlı Qarabağda yaşayan erməni, istənilən erməni biləndə ki, Ermənistan özünün deyək ki, demokratik dəyərlərinə görə dünya ölkələri sırasında Azərbaycandan 40 pillə qabağadır, o Azərbaycanda yaşamaq istəməyəcək. Sahib bəy iddia edir ki, Azərbaycanda milli hökumətin formalaşmasında və gücləndirməsində cənub və şimal qonşularımızın ciddi maneəsi var. Siz bu fikirdən nə qədər? Vaxtımız azalır. Cənub və şimalın ciddi maneə olduğu bu faktdır. Və məhz Dağlı Qarabağ məsələsinin həll olunmamasının səbəbi, birinci səbəbkarı Rusiyadır. İkinci səbəbkarı isə mən indiki halda Azərbaycan hakimiyyətini hesab edirəm. Çünki Azərbaycan hakimiyyəti çoxdan özünün düzgün siyasətini müəyyənləşdirib qərbə yönəlik addımlar atmalı idi. Və əgər o qərbə yönəlik addımlar atsaydı, onda Rusiyada müəyyən qədər çəkilə bilərdi. Amma Azərbaycan hakimiyyəti hələ də qərblə Rusiya arasında oynamaqda davam edir. Və bu da Rusiyanın mənafəyinə uyğundur. Çox qəribə haldır ki, Azərbaycan hakimiyyəti Rusiyanın Kırımı işğal eləməsinə etirazını bildirməyib. Təşəkkür edirəm. Səhbəcə, yekun sözü xaric edirəm. Yekun söz ondan ibarətdir ki, Azərbaycan dövlətini istəməyən çoxlu, böyük güclər var. Azərbaycanda çox yarıtmaz idarə etmə var.
sistem dəyişməlidir. Sistem ehtiyat istihadlarına ciddi ehtiyac var. Əgər Azərbaycan hakimiyyəti, Azərbaycan dövlətinin, öz hakimiyyətinin təhlükəsizliyini istəyirsə, bu cür təhdidlərə qarşı arxasına xalqı cəmiyyəti almalıdır. Arxasına xalqı cəmiyyəti almaq üçün o mütləq islahatlara başlamalıdır. Çünki ölkədə çox yaratmaz idarə etmə var. İnsanlar bütün mənalarda əzilirlər. Bu məsələnin daxilə aid olan hissəsidir. Azərbaycan hakimiyyəti unutmamalıdır ki, Azərbaycan dövlətinin təhlükəsizliyi təminatlı vətəndaşı onu dəstəkləməkdən keçir. Bu ölkənin vətəndaşını təminatlı hala gətirmək lazımdır, sistem qurmaq lazımdır və bunun içini boşaltmaq istəyən kənar qüvvələr, milli kimliyini almaq istəyən, milli dövlətçilik ənənəsini, xarakterini dəyişmək istəyən, yeni təfəkkürlər gətirmək istəyən bu heç bir şey sistem yeriməyəcək. Yalnız təhlükə o zaman olacaq ki, Azərbaycan hakimiyyəti köklü islahatlara başlamayacaq və o zaman bəli, bizim hakimiyyətimizdə, dövlətimizdə, ərazimizdə ciddi təhlükələrlə üz-üzə qalacaq. Təşəkkür edirik, dəyərli izləyicilər. Biz bloger Aleksandr Lapşinin həbs olunaraq Azərbaycana gətirilmə məsələsini müzakirə etdik. Qonaqlarımız isə Gülağa Aslanlı və Sahib Kərimli idi. Təşəkkür edirik.